Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Gəncə hadisələri ilə bağlı əsas figurant kimi günahlandırılan Yunis Səfərovun işi üzrə məhkəmə istintaqı yenilənib. Bu barədə Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əfqan Hacıyevin sədrliyi ilə mayın 25-də qərar qəbul edilib. Turan İnformasiya Agentliyinə istinadən xəbər veririk ki, Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə hakimlər kollegiyası zərər çəkən kimi tanınan Gəncə Şəhər İcra Hakimiyyətinin keçmiş başçısı Elmar Vəliyevin anlaqlı olub-olmamasını müəyyənləşdirilməsi üçün tibbi ekspertiza keçirilməsi barədə qərar verib. Vəkil İlqar Üstəmovun bu barədə vəsadəti təmin edilib. Təqsirləndirilən şəxslərdən Cəfər Zeynalovun vəkili İlqar Üstəmov müvəkkilinə qarşı ittihamların əsasız olduğunu deyib. O deyib ki, müdafiə etdiyi şəxs cinayət törətməyib, cinayət işinin materiallarında yazılanlar saxtadır. Vəkil deyib ki, Elmar Vəliyev zərər çəkmiş qismində tanınsa da, ətraflı dindirilməyib, yalnız bir dəfə ilkin ifadəsi alınıb, onda da yadımda deyil, sonra danışaram deyib. Sonradan səhhətində problemlər olmazsa əsas gətirilərək dindirilməyib. Amma onun gerçək durumunun müəyyənləşdirilməsi üçün tibbi ekspertiza təyin edilməyib. Digər vəkillər və təqsirləndirilən şəxslər bu vəsadəti müdafiə ediblər. Onlar da məhkəmə istintaqının təzələnməsi və Elmar Vəliyev ilə bağlı məhkəmə tibbi ekspertizasının təyin edilməsi barədə vəsadət qaldırıblar. Dövlət ittihamını müdafiə edən prokuror vəsadətə etiraz etməyib. Beləliklə, ekspertizanın nəticəsi bəlli olana qədər məhkəmə prosesi təxirə salınıb. Xatırladaq ki, dövlət ittihamçısı əvvəlki məhkəmə prosesi Yunis Səfərova ömürlük, digər təqsirləndirilən şəxslərə isə 18-20 il arası həbs istəmişdi. Hüquq müdafiəçisi Oqtay Gülalıyevin oğlu Təbriz Gülalıyev may ayının 25-də axşam saatlarında avto qəza nəticəsində xəsarət alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Zeyni Hüseynov bildirib ki, hadisə zamanı vətəndaş Təbriz Gülalıyev idarə etdiyi Mercedes markalı avtomobillə Sabunçu rayonu Zabrat qəsəbəsi istiqamətində hərəkətdə olarkən, eyni istiqamətdə hərəkət edən vətəndaş Aynur Əhmədovanın idarə etdiyi Kia markalı avtomobillə toqquşub. Qəza nəticəsində hər iki sürücü müxtəlif dərəcəli bədən xəsarəti alıblar. Faktla bağlı Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində müvafiq araşdırma aparılır. Həkimlər Aynur Əhmədovanın vəziyyətinin ağır, Təbriz Gülalıyevin vəziyyətinin isə orta ağır olduğunu deyiblər. Gülalıyevin müalicə aldığı Bakı Sağlamlıq Mərkəzindən isə verilən məlumata görə Təbriz Gülalıyev reanimasiya və intensiv terapiya şöbəsinə yerləşdirilib. Müayinə nəticəsində Təbriz Gülalıyevdə müştərək travma, qapalı kəllə beyin travması, baş beyin silkələnməsi, sol tərəfli almacıq sümüyü və burun sümüklərinin çox sayılı yer dəyişmiş sınıqları, burun kürəyinin əzilmiş, sol qaş nahiyəsinin sırılmış yaraları, sol tərəfli paraorbital hematoma, sağ diz qabağının yer dəyişmiş sınığı diaqnozu qoyulub. Ermənistan Kəlbəcər və Gedəbəy istiqamətlərdəki Azərbaycan mövqelərini atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat verib. Nazirliyin verdiyi məlumata görə may ayının 24-dən 26-nədək Azərbaycan ordusunun Kəlbəcər və Gedəbəy rayonlarında yerləşən mövqeləri Ermənistan Respublikasının Qiqərqunik vilayəti ərazisindəki düşmən mövqelərdən fasilələrlə atıcı silahlardan atəşə tutulub. Eyni zamanda Ermənistan tərəfi təxribat məqsədi ilə Şuşa şəhəri ətrafında yerləşən postlarımız istiqamətində avtomat silahlardan havaya atəş açıb. Cavab atəşi açılmayıb, itki yoxdur. Türkiyənin beynəlxalq axtarışa verdiyi mütəşəkkili qruplaşma rəhbəri Sedat Bəkər, Daxili İşlər Naziri Süleyman Soylu barədə videoları yayaraq müxtəlif iddialar səsləndirib. Məsələyə münasibət bildirən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib ki, hədəfin Daxili İşlər Nazirimiz deyil, böyük və qüdrətli bir Türkiyə olduğunu anlamaq üçün istifadə olunan alətlərə və onları istifadə edənlərə baxmaq kifayətdir. Prezident deyib ki, terror təşkilatları ilə olduğu kimi cinayətkar təşkilatlarla da mübarizədə də Daxili İşlər Nazirimizin yanında olduq və olmaqda davam edəcəyik. Kəlbəcərdə qanunsuz fəaliyyət göstərən Zod Külək şirkəti Ermənistan hökumətini məhkəməyə verib.
Belə ki, şirkət 2019-cu ildə Ermənistan hökuməti ilə razılığa gələrək Kəlbəcər ərazisində 140 hektar ərazisini icarəyə götürüb və bu ərazidə 660 kilovat gücündə 2 külək turbinini quraşdırıb. Ötən ilin noyabrın 25-də Kəlbəcər rayonu Azərbaycana təhvil verildikdən sonra Zod külək şirkəti qanunsuz olaraq icarəyə götürdüyü ərazisini tərk etmək məcburiyyətinə qalıb. Şirkət deyir ki, onlara dəyən zərəri səbəbkarı Ermənistan hökumətidir və bu səbəbdən də şirkət Ermənistan hökumətindən 5000 dollar təzminat tələb edir. Rusiya prezidenti Vladimir Putin ilə Amerikanın yenicə seçilmiş prezidenti Joe Bidenin görüşəcəyi tarix bəlli oldu. AXV-nin yaydığı məlumata görə prezidentlərin görüşü iyunun 16-sında İsveçrənin Cenevrə şəhərində olacaq. Görüş zamanı liderlər gözə çarpan məsələləri, sabitliyi və ABŞ-Rusiya münasibətlərini yaxşılaşdırmağa yönəlmiş məsələləri müzakirə edəcəklər. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah may ayının 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Əsasən yağmursuz keçəcək, lakin gecə və axşam bəzi yerlərdə qısa müddətli yağış yağacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-17, gündüz 22-27, Bakıda gecə 15-17, gündüz 24-26 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət gecə 65-75, gündüz 45-50% təşkil edəcək. Rayonlarda şimşək çaxacaq, arabir yağış yağacaq, gecə ayrı-ayrı yerlərdə intensiv olacaq, dolu düşəcək gözlənilir, gündüz tədricən kəsiləcək, səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 13-17, gündüz 24-29, dağlarda gecə 8-13, gündüz 13-18 dərəcə isti olacaq. Sabah meteo əsas insanlar üçün də əsas əlverişli hava şəraiti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.